Bugün paytaxtda velosiped infrastrukturu demək olar ki yoxdur, lakin qarşıda velosiped zolaqlarının çəkilməsi nəzərdə tutulur. Redaktor.az xəbər verir ki, bu sözləri Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mais Ağayev AzTV-nin efirində yayımlanan Evimizdə proqramında deyib. Onun sözlərinə görə 2021-2030-cu illər üzrə dövlət proqramı çərçivəsində Bakı Nəqliyyat Agentliyinin qarşısında dayanan vəzifələr var. 2030-cu ilə qədər bizim milli prioritetlərimiz təsdiq edilib. Orada bir bənd yaşıllaşdırma ilə bağlı Məqsədimiz şəhər nəqliyyatını müasirləşdirməkdir. Bu yolla həm də şəhərin ətraf mühitinin qorunmasını təmin etmiş olacaq. Bu çərçivədə müxtəlif nəqliyyat növlərini məşrulaşdırmağa çalışırıq. Bugün insanlar yalnız şəxsi nəqliyyat vasitələrindən, metro və avtobuslardan istifadə edirlər. Çox istərdik ki, paytaxtda tramvalardan da istifadə olunsun. Bu istiqamətdə işlər gedir. Eyni zamanda velosiped sürənləri də nəzərdə tutulur. Bizim əsas hədəflərimizdən biri də odur ki, velosiped yalnız idman həvəsi kimi yox, nəqliyyat növü kimi də məşhurlaşsın. Bunun üçün də müəyyən infrastruktur yaradılmalıdır. Təəssüf ki, bugün velosiped infrastruktur demək olar ki, yoxdur. Bəzən özüm də həftə sonu işə velosipedlə getmək istəyirəm. Yalnız düşünürəm ki, hansı yolla gedim? Təəssüf ki, getmək olmur. Ağayev onu da əlavə edib ki, yollarda velosiped zolaqlarının çəkilməsi, velosiped infrastrukturunun qurulması 2021-ci ilin iş planına əlavə olunub. İlkin olaraq pilot layihə həyata keçirməyə çalışırıq. Əsasən mərkəzi küçələrdə və bulvar ərazisini əhatə edən velosiped zolaqlarının təşkil edilməsi gözlənilir. Daha sonra bir neçə maraq dairəsini birləşdirən zolaqlar çəkiləcək. Məsələn, Bakı Olimpiya stadionu, atletlər kəndi, Kiroğlu nəqliyyat mübadilə mərkəzi, gimnastika arenasını birləşdirən bir velosiped zolağı. Bu da daha sonra bir şəbəkə halını alacaq. Bu işlər nəzərimizdə var. Akkuyu nüvə elektrik stansiyasında 3-cü reaktorun təməlini Türkiyə və Rusiya prezidentləri atacaq. Axar.az xəbər verir ki, bunu Türkiyənin Energetika və Təbii Sərvətlər Naziri Fatih Dönməz deyib. Nazir bildirib ki, təməl qoyma mərasimi mart ayının 10-unda baş tutacaq. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan və Rusiyalı həmkarı Vladimir Putin mərasimə video formatda qoşulacaqlar. Ermənistan prezidenti Armen Sarkisyan Onik Qasparyanın istifa fərmanını imzalamadı. Nikolun istifasını tələb edən baş qərargah rəisi vəzifəsində qalır. Armen Sarkisyanın fərmanı geri qaytarmaq qərarından təxminən 1 saat öncə Rusiya Müdafiə Naziri Sergey Shoigu erməni həmkarı Vaqraşak Artunyanla telefonda danışdı və bu, rusların Qasparyanı son anda xilas etdiyini deməyə əsas verir. Lakin Nikol geri çəkilmir. Ermənistan konstitusiyasına görə baş nazir Nikol Paşinyan fərman layihəsini yenidən prezidentə təqdim edə bilər. Prezident 2 gün ərzində cavab verməlidir. Ya fərmanı imzalamalıdır, ya da layihə konstitusiya məhkəməsinə getməlidir. Artıq Paşinyan fərmanı yenidən göndərdiyini rəsmi şəkildə elan etdi və bu mübarizənin yeni mərhələsinin başlanğıcı deməkdir. Nikol bu müddətdə prezidenti müxtəlif yollarla razı salmağa çalışacaq. Fərmanın konstitusiya məhkəməsinə getməsi qərarını Qasparyanın xeyrinə çıxması ehtimalının güclü olması deməkdir. Çünki Nikol, Konstitusiya Məhkəməsinin keçmiş hakimiyyət dövründən qalan hakimləri ilə ədavəti var. Bu müddətdə Qasparyana qarşı təzyiqi artıracaq. Ona qoşulan qiyamçı generalları da baş qərargah rəisinin ətrafında müxtəlif yollarla uzaqlaşdırmağa çalışacaq. Böyük ehtimalla Prezident Sarkisyan ikinci fərman layihəsini də imzalamayacaq və qərarı Konstitusiya Məhkəməsinin öhdəsinə buraxacaq. Bu olacaqsa, Nikolun tərəfdarlarının Konstitusiya Məhkəməsinin binasını mühasirə alacağını görə bilərik. Döyüş hələ başa çatmayıb. Vladimir Jirinovski 2010-cu ildə Krımı Ukraynadan qoparıb Rusiyaya birləşdirməliyik deyəndə kimsə onun bu açıqlamasına fikir vermədi. Rusiyanın siyasi dairələrində belə bu ideyanın fantastik olduğunu düşündülər. Bu açıqlamanın üstündən 4 il keçdikdən sonra Krım Jirinovskinin dediyini reallaşdırdı. Krım ihlak oldu. İndi də Jirinovski Ermənistandakı hadisələri şərh edərkən bildirir ki, Ermənistanı Rusiyaya birləşdirmək lazımdır. Jirinovski bu fikri 44 günlük müharibə zamanında səsləndirib. Milli.az bildirir ki, bunu Vladimir Jirinovskinin Ermənistanla bağlı açıqlamasını şərh edən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politolog Elxan Şahinoğlu deyib. Politolog qeyd edib ki, əslində Ermənistanın müstəqilliyi kağız üzərindədir. Elxan Şahinoğlu yenə də atəşkəs çağırışları səslənə bilər. Bu ölkə elə qeyri-rəsmi Rusiyanın quberniyasıdır. Rusiyanın bu ölkədə hərbi bazası var. Ermənistanın sərhədlərini qoruyur. Müftə hərbi texnika göndərir, böyük zavod və fabriklərinə nəzarət edir. Dəmir yolu Rusiyanın dəmir yolları idarəsinə məxsusdur.
Bir sözlə Rusiyanın dəstəyi olmadan Ermənistan adlı dövlət ayaqda dayana bilməz. Bunu Ruslar da bilir, Ermənilər də. Ancaq artıq Moskva onu da görürlər ki, Ermənistanın indiki müstəqilliyi də onun üçün çoxdur. Bir-birlərini qırırlar. Digər tərəfdən Moskva Ermənistanın Azərbaycan və Türkiyə qarşısında tamamen güçsüz duruma düşməsini də istəmir. Ona görə də Jirinovskinin Kırımdan sonra Ermənistan barədə səsləndirdiyi fikrində Kremlə məxsus olduğunu söyləmək üçün əsas var. Kremlin Jirinovski vasitəsilə İrəvana göndərdiyi mesajın mahiyyəti budur. Özünüzü idarə edə bilmirsinizsə biz gələcəyik. Ermənistanda baş verən proseslərdə Rusiya maraqlıdır. Çünki Başnazir Paşinyan İskəndər raket sistemlərinin partlamadığı haqda açıqlama verməsi Rusları çox ciddi narahat etdi. Ona görə də Paşinyana qulaq vurması verməsi düşüncəsi ortaya çıxdı. Məhz bunun məntiqi davamı olaraq dünən Prezident Vladimir Putin Nikol Paşinyana, Xarici İşlər Naziri Sergey Lavrov Ara Ayvazyana, Müdafiə Naziri Sergey Şoygu isə Vaqaşak Artunyana zəng etmişdi. Yeni Sabah.az xəbər verir ki, bu sözləri politoloq Cümşid Nuriyev Hövralın 25-də Ermənistanda hərbçilərin hakimiyyəti götürmək cəhdini şərh edərkən bildirib. Onun fikrincə əslində Ermənistanda müşahidə olunan proses anlaşılandır. Ancaq baş verənlər bir mənalı Rusiyanın planıdır və Ruslar onları cəzalandırmaq istəyir. Düşünürəm ki, Ruslar buna nail olacaq. Amma Paşinyan da hakimiyyətdən getməyəcək. Çünki indi Paşinyanın hakimiyyətdən getməsi Rusların özünə də sərf etmir. Ermənistanda belə gərgin durumda bizim bəzi nümayəndələrimiz deyirlər ki, Azərbaycan gedib Laçan dəhlizini alsın və s. Belə hallara yol vermək olmaz. Ruslar da bunu arzu edir. Mən əminəm ki, Laçın dəhlizi, Xankəndi, Xocalı, Ağdərə və Xocavənddə sonda bizim olacaq. Odur ki, bu məsələlərdə bir qədər soyuqbaşla davranmaq faydalıdır. Cümşid Nuriyev əlavə edib ki, əslində Başnazir Nikol Paşinyanın Ermənistanda hakimiyyətdə qalması bizim üçün sərfəlidir. Erməni həbçilər isə sonda geri çəkiləcək. Ermənistan tikinti materialları adı altında Qarabağa hazırda Rusiya sülh məramlı qüvvələrinin məsuliyyət zonasına daxil olan Azərbaycan ərazilərinə əsgər daşıyırmış. Demokrat.az xəbər verir ki, bu faktı Amerikalı jurnalist freelancer Patrick Lancasterin Yerevandan Ermənistan Müdafiə Nazirliyinin qarşısından hazırladığı reportajda üzə çıxıb. Milli.az xəbər verir ki, valideynlərin övladlarının tikinti materialları daşıyan maşınlarda gizli şəkildə Qarabağa gətiriləcəyindən xəbər tutaraq nazirliyin qarşısına toplaşıblar və buna etiraz ediblər. Tələb edirlər ki, onların övladları Qarabağa aparılmasın və ancaq Ermənistan ərazisində xidmətini davam etdirsin. Çünki Qarabağ Azərbaycan ərazisidir və Prezident İlham Əliyev Ermənistan əskərinin Qarabağdan çıxarılmalı olduğunu bildirib. Patrick Lancasterin video reportajı Ermənistan hakimiyyətinin ənənəvi olaraq yalan danışdığını və 10 noyabr üç tərəfli razılaşmasının şərtlərini pozduğunu sübut edir. Biz istəmirik ki, uşaqlarımızı tikinti materialları kimi Qarabağa aparsınlar. Əvvəl bizə demişdilər ki, onlar daha Qarabağa qayıtmayacaqlar. Xidməti Ermənistanda davam etdirəcəklər. İndi isə onları xəlvəti Qarabağa aparmaq istəyirlər. Bizim uşaqlar tikinti materialı deyil. Orada onları ya əsir götürəcəklər, ya öldürəcəklər. Əliyev deyib ki, Qarabağda Ermənistan əskəri olmamalıdır. Vəssalam. Əskərlərdən birinin yaxını deyib. Toplaşanlardan digəri isə deyir ki, üç tərəfli razılaşmaya əsasən Ermənistan hərbçiləri Qarabağda xidmət etməli deyil, çünki ora Azərbaycan ərazisidir və Ermənistan Müdafiə Nazirliyinin belə hüququ yoxdur. Biz istəmirik ki, uşaqlarımızı Qarabağa göndərsinlər. Onlar orada olmalı deyillər. Çünki bu haqda Ermənistan, Rusiya və Azərbaycan rəhbərlərinin imzaladığı bəyanatda göstərilib. Bizim erməni komandanlığı isə zorakılığa can atır, o deyir. Başqa bir yaşlı erməni isə deyir ki, onun nəvəsi il yarımdır, hərbi xidmətdədir, müharibədə iştirak edib. Cəbrayılda ön xəttdə olub. Müharibə qutarıb, o qəlpə yarası alıb və depressiyadadır. Qayıdıb evə. Lakin nazirlikdən adamlar gəlib dedilər ki, nəyə görə o evdədir? Hərbi hissəyə qayıtmalıdır. Dedilər, aparıb müalicə edəcəklər. İndi isə yenidən Qarabağa qaytarmaq istəyirlər. Lakin o bir daha Qarabağda xidmət etməyəcək. Ermənistan ərazisində xidmət etməlidir. Amerikalı jurnalistə danışan yaşlı erməni bildirib. Toplaşanlar deyirlər ki, onların övladları gecə saat 3 radələrində evə zəng vurublar. Bizim mülkü paltarda Qarabağa aparmaq istəyiblər deyirlər. Valideynlərdən birinin dediyinə görə əskərləri şüşələri qara plyonkalı maşınlarda aparmaq istəyiblər. Lakin onların etirazından sonra əskərlərin Qarabağa aparılması dayandırılıb. Belə görünür ki, Ermənistan tərəfi əskərləri mülkü paltarda inşaat materiallarının altında gizlədərək Qarabağa daşımaqla həm də Rusiya sülh məramlarını aldadır. Bu reportaj bir daha təsdiq edir ki, Azərbaycan Laçın dəhlizi üzərində gediş-gəlişə daha ciddi nəzarət edilməsi barədə Rusiya tərəfinin qarşısında məsələ qaldırmalıdır.
Ermənistan ordusunun baş qərargah rəisi hərbi çevrişə cəhd etdi. Hələ ki başnazir Nikol Paşinyan bu cəhdin qarşısında dura bilsə də sonun necə olacağı aydın deyil. Hərbi çevriliş cəhdini edən baş qərargah rəisi Onik Qasparyanın birbaşa Rusiya hərbi əks kəşfiyyatının adamı olduğu onun kariyerə tərcümə halından da görünür. Paşinyanı istifaya səsləyən baş qərargah rəisi Onik Qasparyan 1988-1990-cı illərdə SSRİ ordusuna xidmət edib. Qasparyan SSRİ dağıldıqdan sonra təhsil Rusya Müdafiə Nazirliyinin zabit kurslarında devam etdirib. Qasparyan 1998-2001-ci illərdə daha 3 il Rusya Hərbi Qüvvələrinin Akademiyasında təhsil alıb. Qasparyan 2008-ci ildə yenidən Rusya Silahlı Qüvvələrinin Hərbi Akademiyasında 1 il təhsil alıb. Bundan sonra Qasparyan Ermənistan ordusunda müxtəlif vəzifələrdə çalışıb. Başnazir Nikol Paşinyan Rusiyanın adamını məhz Moskvanın istəyi ilə 8 iyun 2020-ci ildə baş qərargahın rəisi təyin edib. Yəni Onik Qasparyan hərbə dair nə öyrənibsə Rusiyaya borcludur. Ekspertlər isə bildirirlər ki, Rusiya hərbisi heç vaxt xarici ölkələrdəki müdavimləri ilə əlaqəni kəsmir. İndi isə Qasparyan Nikol Paşinyana asi çıxıb və ya asi çıxarılır. Onun bu işi Rusiyanın gizli tapşırığı ilə etdiyi iddiaları var. Azərbaycanın da bir neçə ay öncəyə qədər baş qərargah rəisi olan Necməddin Sadıqovun da Rusiyaya bağlı olduğu kimsəyə sir deyildi. Bəs o və digər Rusiyaya bağlı olduğu deyilən generallar vəzifədən getsələr də orduda təsir imkanları qalırmı? Dövlətimiz Ermənistanda başlayan proseslərə həm də bu kontekstdən baxırmı, baxmalıdırmı? Rusiyaya bağlı qüvvələr həm orduda, həm mülki vəzifələrdə fəallaşa problem yarada bilərmi? Milli Təhlükəsizlik Nazirinin sabiq birinci mavini, Azad Demokratlar Partiyasının sədri Sülhəddin Əkbər yeni müsahibədə bildirdi ki, Ermənistanda baş verən çevriliş cəhdi Azərbaycan dövləti, xalqı, hakimiyyəti üçün də hər mənada dərs çıxarılmalı hadisələrdəndir. Bu bir daha göstərdi ki, çox böyük təmizləmələrə gedilməlidir. Biz neçə illərdir deyirik ki, Azərbaycanda Rusiyanın 5-ci kolonu var və hakimiyyətdə çox güclü mövqelərə sahibləniblər və bu Azərbaycan üçün böyük təhlükə mənbəyidir. Ona görə də çox böyük təmizləmə aparılmalıdır. Böyük təmizləmə deyəndə biz nəyi nəzərdə tuturuq? Yəni Azərbaycan sistemli, ardıcıl mərhələ metodik şəkildə dövlət və hökumət strukturlarını bu 5-ci kolondan təmizləməlidir. Belə olmayan halda, təbii ki, bu qüvvələr daxilimizdə qaldıqca, təhlükə də daxilimizdə hər zaman qalacaq. Çox təəssüf ki, Azərbaycanda bu addımların atılması yubandı, düzdür, müharibə ərəfəsində və müharibənin gedişində təmizləmə istiqamətində bəzi addımlar atıldı. Ramiz Mehdiyevin prezident administrasiyasından çıxarılması, Necməddin Sadıqovun baş qərargahdan uzaqlaşdırılması müsbət addımlar idi. Amma görün necə atıldı bu addımlar. Ramiz Mehdiyev bugün də problem olaraq qalır. Necməddin Sadıqovun harada olması haqqında isə Azərbaycan ictimaiyyətinin heç bir məlumatı yoxdur. Bu şəxslərdən birinin dövlət idarə etmə sistemində rayonlardan mərkəzə qədər adamları uzantıları hələ də qalır. Birinin isə silahlı qüvvələrdə, orduda yerləşdirdiyi çoxsaylı kadrlar qalır. Ona görə də Azərbaycan hakimiyyəti böyük təmizləməni mütləq aparmalıdır. Ermənistanda məhz baş qərargah rəisinin və az qala ordunun bütün rəhbərliyinin hərbi çevriliş cəhdini Azərbaycan hakimiyyəti də böyük təmizləmə aparmaq üçün siqnal kimi qəbul etməli və təcili hərəkətə keçməlidir. Böyük təmizləmənin gecikməsindən bizim narahatçılığımız davam edir. Azərbaycanın vətənini sevən, milli maraqlardan çıxış eləyən bütün müxalifət müharibədə olduğu kimi bu məsələdə də dövləti, dövlət başçısını müdafiə etməyə hazırdır. Tək ki bu böyük təmizləmə başlasın. Özü də düşünməyin ki, 5-ci kolon təkcə ordudadır. Bu prezident administrasiyasından tutmuş bütün hüquq mühafizə orqanları, təhsil sisteminə, din sisteminə qədər yerləşdirilib. Bunu az çox bilənlərdən biri də mənəm. Yerləşdirilən həmin şəbəkənin nə qədər güclü olduğu haqqında sizin təsəvvürünüz belə yoxdur. Əkbər qeyd etdi ki, Azərbaycanda bu bir milli problemdir, milli məsələdir. Bu məsələdə milli birliyə ehtiyac var. Bu da əslində müharibənin davamıdır. Buna belə baxmaq lazımdır. Bu əslində 44 günlük müharibədən də çətin bir müharibə olacaq. Çünki bunun görünməyən tərəfləri çoxdur və uzun müddət tələb edir. Ermənistan hakimiyyəti çəkinirdi böyük təmizləmə işi aparmaqdan. Gördünüz nələr baş verdi və baş verməkdədir. Azərbaycanda dediyim kimi müharibə ərəfəsində və müharibənin gedişində təmizləmə istiqamətində bəzi addımlar atılıb. Amma bunlar təhlükənin aradan qalxması üçün yetərli deyil. Bu problem Azərbaycanda qalır. Azərbaycan elə bir gizli düşməni yaralayıb. Yaralı düşmən daha təhlükəlidir. Heç kim düşünməsin ki, bu problem tam həll olunub. Tam tərsinə problem daha da aktuallaşıb və daha da təhlükəli hala gəlib.
Məsələn, sabah Necməddin Sadıqovun haradan hansı qiyafədə peyda olub olmayacağı bəlli deyil. Ramiz Mehdiyevin sabah hansı prosesə start verib verməyəcəyi də həmçinin. Bu adamlar və bütün uzantıları tamamilə neytrallaşdırmalıdır. Tam təsirsiz hala gətirilməlidir. Ona görə də Azərbaycanda illüstrasiya haqqında qanun qəbul olunmalıdır və məsələnin qanunvericiliyi bazası yaradılmalıdır. Bu baza əsasında da normativ sənədlər hazırlanmalı və bunun ardınca bütün hakimiyyət və hökumət strukturlarına fəaliyyət planı getməlidir. Bundan sonra isə sistemli böyük təmizləmə başlamalıdır. Bunun üçün də bütün millətlə dövlət səfərbər olmalıdır.